harda devlet büyüklerim, harda uygun bilirse, hansı yerde grup yaratmak imkanı verirse, evvel Zeynallı'nın dediği kimi, çılçılağına döndürmesem, ben onda Səmən Dağan nəvəsi deyilim. Mən buradan sizin vasitənizlə ölkə rəhbəri İlham Əliyevə səslənirəm. Mənə əvvəlki kimi şərait yaratsalar, mən daha yaxşı işlər görərəm. Bu sözləri əv sərəncamı ilə azadlığa buraxılan iş adamı Zakir Qaralova şillə vurduğu üçün şərlənərək saxlanılan və ömürlük həbsə məhkum edildiyi iddia olunan Şəmsi Səmədzadə azadlıqda ilk müsahibəsində belə fikir bildirib. Buradasan, Qarabağ azad. Mən bu gün buradan sizlərin vasitəsilə mən bilirsiniz ki, Azərbaycanın ilk iş adamlarındanam. Dövlətdən bir qəpik bir quruş almayan iş adamlarındanam. Qrup yaradan iş adamlarındanam. Ona görə iş adam olmuşam ki, mən Göyçənin tanınmış ağası Səmən Dağanın nəslindənəm, köşündənəm, soyundanam. Mirzə Əsgər soyundanam, köşündənəm. Və biz bərabər qurduq, yaratdıq. Aldığımız torpaqları 70-dən çox mənim şəhidim var, bir milli qəhrəmanım var. Bəli, biz bizim işimiz yarımçıq idi. Ancaq Müzəffər Ali Başkomandanımız, dəyərli prezidentimiz bugün mənə, ailəmə, məni sevənlərə ikinci bir həyat bəxş elədi. Bu əmin olun ki, o cənab prezidentə buradan səslənirəm, əmin olsun ki, mən Şəmsi Səmədoğlu olaraq bütün kollektivimlə, ləyaqətimlə, şərəfimlə, devletime, milletime hiç kime düşmənçilik güdmədən davam edəcəyimə söz verirəm. Namusum, şərəfim də. Xeyr. Ancaq prezidentimiz bu gün bağışlaya bilirsə, mən də bağışlamalıyam. Mən Həzrət Əlinin bir kəlamımla tanımlamaq istəyirəm. Həzrət Əlinin gözəl bir kəlamı var. Mən 23 il buradayım, 22 il yox, 23 il buradayım. 23 il oruç tuturam. Gözəl bir kəlamı var. Kimsə pis əməlindən qalmırsa, mən yaxşı əməlindən qalanmaram. Mən dünyaca məşhur xeyrxah əməlləri ilə Erməniyə toy tutmuş, qalib gəlmiş Səmən Dağanım. Sonra şəhid olmuş Səmən Dağanım soyundanam. Mirzə Əsgərin soyundanam. Çar hökuməti qabağında düz duram. Ona görə də mənim işimdə əmək olan, zəhmət olan, aşağıdan yuxarı, ad çəkərəm, biraz kimsə demərəm. Ancaq media rəhbəri deyəndə bütün media işçilərinə, başda qardaşım, dəyərli vətən oğlu, qeyrətli Göyçəli qardaşım Əvəz Zeynalı olmaqla bütün mediyaları sizlərə təşəkkür edirəm. Bilin ki, sizin hamınıza Səmədoğlu Atatürk şirkətinin, Səmədoğlu ailəsinin qapısı hər zaman açıqdır. Mən hər zaman heç bir şeydən gizli yaşamamışam. Mən açıq yaşamışam, düz yaşamışam. Bundan sonra da siz əmin olun ki, mənə devlet başçımız, möhtərəm prezidentimiz, harada devlet böyüklərim, harada uyğun bilərsə, hansı yerdə qrup yaratmaq imkanı verərsə, Əvəz Zeynallının dediyi kimi, çılçılağına döndərməsəm, mən onda Səmən Dağanın nəvəsi deyiləm.